Hər vaxtınız xeyir, hər birinizi salamlayıram. Kanalıma xoş gəldiniz. Bugün çox yumşaq, çox dadlı qozlu kətə hazırlayıram. Keçək hazırlanma qaydasına. İlk öncə 3 stəkan yarım ələmiş unun üzərinə 200 qram kərə yağını tökürəm. Əlimlə ovub uma çalına gətirirəm. Sonra 200 qram xamanın üzərinə yarım çay qaşığı soda əlavə edib qarışdırıram. Bir ədəd yumurta götürmüşəm, üzərinə biraz duz əlavə edib qarışdırıb unlu qarışığa tökürəm. Sonra 2 dolu xörək qaşığı şəkər tozu əlavə edib qarışdırıram. Xəmri biraz əlimlə yoğururam, sonra dəzgaha töküb bir ilə yığıram. Xəmri çox yoğurmağa ehtiyac yoxdur. Belə yumşaq bir xəmir alınır. Xəmri yarım saatlığına soyuducuya qoyuram. Bu müddətdə kətənin içliyini hazırlayaq. İçlik üçün 1 stəkan çəkilmiş qoz ləpəsi. Mən biraz qoz ləpəsini qovurmuşam, biraz da iri çəkmişəm. Siz istəsəniz xırda da çəkə bilərsiniz. 1 stəkan şəkər tozu, 1 xörək qaşığı hil əlavə edib qarışdırıram. Yarım saat keçəndən sonra xəmri soyuducudan götürürəm, 2 hissəyə bölürəm. Dəzgaha biraz unlayıb xəmri yaymağa başlayıram. Yaydığım yuxa nə qalın, nə də nazik olmalıdır. Gördüyünüz kimi orta qalınlıqda olmalıdır. Yaydığım yuxanı biraz yağlayıram ki, içliyi tökəndə içlik yapışsın, tökülməsin. Hazırladığım içliyin yarı hissəsini yuxanın üzərinə tökürəm. İçliyi tökəndən sonra yüngülcə oxlovla üzərindən keçirib düzləşdirirəm. Sonra rulet kimi bükməyə başlayıram. Üzərinə bir ədəd yumurta sarısı çəkirəm və hissələrə bölürəm. Xəmirin ikinci hissəsini də eyni qayda ilə hazırlayıram. Video çox uzun olmasın deyə ikinci hissəsini göstərmədim. Hissələrə böldüyüm kətələri soba listinə qoyuram. 170 dərəcədə 15-20 dəqiqə hazır olur. Kətələr tez bişməməlidir ki, içi də çiğ qalmasın. Bu reseptlə 16 ədəd kətə hazırladım. Hazırladığım kətələrin üzəri xırt-xır, içi çox yumşaq və çox dadlıdır. Paxlava dadı verir. Videomu bəyəndisə, bəyən düyməsinə basıb kanalıma abunə ola bilərsiniz. Yeni videolarda görüşmək üzrə, hələlik.